mən çox xoşbəxtəm ki, mənim qonaqlarım Tofiq müəllimin komandasıdır. Çox sevinirəm, çox şad olmuşam. Çünki Tofiq müəllim neçə il bundan qabaq ailəm dostu oldu, sonra Kirləliyə çöldü dostu oldu. Bundan hazır qardaş kimi gəldim. Xatən ziyarət edib, çox sağ olun, təşəkkür edirəm ona. Bugünkü gün üçün çox mən xoşbəxtəm, həqiqətən xoşbəxtəm. Onlar digər ziyarət edilmə deyərdim. Çox sağ olsun. Bugün biz Aybəniz Nəsirovanın evində qonağıq. Aybəniz Nəsirova Azərbaycanda tanınmış təkəvvüdü sənətinin ustalarından biridir. Eyni zamanda da Azərbaycan Rəssamlıq İttifaqının, Rəssamlar İttifaqının da üzvüdür. Aybəniz xanım gözəl ana, gözəl bir vətəndaş olmaqla bərabər və mən deyərdim ki, vətəni sevən, torpağını sevən bir xanımdır. Çünki onun yaradıcılığında, onun əsərlərində məhz mən dediyim hisslər özünü biruzə verir. Onun bu illər ərzində çox böyük əsərləri, demək olar ki, sərgilərdə böyük yüksəkliklə alqışlanmış və eyni zamanda da satılmışdır. Aybəniz Nəsirovanın həyat yoldaşı, mən deyərdim ki, xalqımızın sevimli oğlanlarından biridir. Bəynəzərin özü də bizim Azərbaycan torpaqlarının qorunmasında iştirak edib. Uzaqdan gəlmiş bir insandır, vətən sevgisi ilə gəlmiş bir insandır və vət Azərbaycanda erməni yağlarına qarşı vuruşmuş və sonda güllə yarası almış bizim Bəynəzər qardaşımızdır. Bu ailə Azərbaycanda çox nümunəvi bir ailədir. Mən deyərdim ki, doğrudan da çox nümunəvi ailədir. Onun gözəl ailəsi, eyni zamanda da çox tərbiyəli, Ali Diplomatiya Kolleci Universitetin akademiyasını bitirmiş bir Nəzər adında oğlu. Mən deyərdim ki, biz Aybəniz xanımın artıq 23-cü ildir ki, biz bu ailə ilə dostuq. Təsadüfən Aybəniz xanımla tanış olmuşduq. İlk öncə onun həyat yoldaşı ilə biz tanış olmuşduq və o illərdən artıq uzun illərdir bizi ailə telləri bağlayır. Mən onun oğlunun demək olar ki, kirvəsiyəm və eyni zamanda da biz qohum olduq və mən belə başa düşürəm ki, düzdür, məndə təqsirlər var, az-az, çox gec-gec gəlirəm bu ailəyə. Amma gün çox sevindirici haldır ki, biz bu ailənin qonağı olaraq burada Vaqif müəllim, bizim hörmətli Namiq müəllim, Sabaha İnamlı Az saytının baş redaktoru Namiq müəllim Məmmədli və eyni zamanda da o saytın demək olar ki, ən yüksək sirvələrində dayanmış bizim dostumuz, qardaşımız Kamran müəllim bugünkü tədbirdə iştirak edir. Biz bura Aybəniz xanım ilə gəlməkdə əsas məqsəd bir dəfə onu yad etmək, bu evin qonağı olmaq və əsasən Azərbaycan tamaşaçılarını onun əsərləri ilə tanış eləməkdir. Mən onu da söyləyim ki, Azərbaycanda təkəvvüdü sənəti çox nadir bir sənətdir, çünki bu ilmələrlə işlənir və Aybəniz xanım baxmayaraq ki, Sumqayıtda yaşayır. Onun həm Sumqayıt şəhərində böyük sərgilər olub, həm də Azərbaycanda, Bakının özündə də çox böyük sərgiləri və ruh yüksəkliklə onun tamaşaçılar onun əsərlərini qiymətləndirirlər. Mən Aybəniz xanıma can sağlığı arzulamaq istərdim və mən bayaq söylədiyim kimi, Aybəniz xanımın ailəsi Azərbaycanda çox nümunəvi bir ailədir. Hər sahədə, məsəl üçün, bu ailə ilə insanlar nümunə götürə bilərlər. Həm tərbiyə baxımından, həm əqidə baxımından və eyni zamanda Aybəniz xanım məqsədinə nail ola biləcək bir xanımdır. Uzun məqsədli bir ideya qarşısına qoyur və o qarşısının ideyanın da uzun illərdən geçsə də o ideyanın axırda məqsədinə nail olan bir xanımdır. Mən təşəkkür edirəm dövlət səviyyəsində bugün Aybəniz xanımın ailəsinə, Bəynəzərin ailəsinə ev hədiyyə ediblər, yəni ev veriblər. Aybəniz xanım dövlət tərəfindən Bəynəzərə müharibə iştirakçısı olduğuna görə maşın verilib dövlət səviyyəsində ona. Bütün yəni o dövlətin qayğıları ilə bugün bu ailə əhatə olunub. Ona görə də mən çox istədim ki, ölkə prezidenti cənab İlham Əliyevə və birinci vice prezident Mehriban xanıma bu sayədə böyük minnətdarımı, təşəkkürümü bildirim ki, Azərbaycanda müharibə veteranları, müharibə qazilərinə bu sayədə böyük qayğı var. Eyni zamanda da Aybəniz xanım birinci qrup əlildir və ona da böyük qayğılar var. Mən çox istərdim ki, Aybəniz xanımın əsərləri xaricdə sərgilənsin. Xarici ölkələrdən Aybəniz xanıma dəvətlər gəlsin və biz bu işi təşkil edərək Aybəniz xanımın əsərlərini xarici ölkələrdə nümayiş etdirək və mənə elə gəlir ki, bu ancaq Azərbaycan üçün baş yüksəkliyi gətirər. Aybəniz xanım, qonaq olduğumuza görə hamımızın adından sizə minnətdarlığımı bildirirəm. Şimdi bir süfrədə oturmuşuq sizin halal çörəyiniz ətrafında. Yəqin ki, çay süfrəsində söhbətlər edəcəyik. Mən onu da qeyd edim ki, bugün burada yeyiləcək, içiləcək çay, yeyiləcək nemətlər bu ailənin halal qazancındandır. Və ona görə də sizə minnətdarlığımı bildirirəm və mənim əziz bacım olduğuna görə də onun xətrini çox istəyirəm. Mən Vaqif müəllimə söz verməmişdən öncə
Bir şeyi hatırladım size ki biz Bay Beniz Hanım'la tanıştıktan önce onun yoldaşı Beynezer'le tanış olmuştuk. Ben prezident aparatında İçtimai Siyasi Şöbe'ye Gaybul'a gitmiştim ve gördüm bir yoldaş orada dayanıp yani Azerbaycan dilinde de olabilir, yaxşı da bilmir. Yani neyse soruşmak istedi. Ve ben soruştum ki siz kimsiniz? Burada neye dayanmışsınız? Dedim ben Gaybul'a gelmişim. Kimse Gaybul'una ve ev problemini müxtəlif de sosyal meselelerle bağlı meselelere göre gelmişti. Ben onunla tanış olduk. Telefonları götürdüm. Dedim ben size mütləq gələcəm, söhbət edəcəyik və o vaxt biz əlaqə yaratdıq. Mən gəldim, Aybəniz xanımla tanış olduq. Və indi demək olar ki, onların bax indi gözəl bir evdə oturmuşuq, amma Aybəniz xanım gəlib çox əziyyət çəkib. Yəni bu evə qədər çox əziyyətlər çəkiblər. Yəni dövlət səviyyəsində o vaxt evlər az tikilirdi, təminatlı, onlar kirayədə qaldı. Yəni şükür ki indi Aybəniz xanım ən xoş günlərini yaşayır. Yəni əziyyətsiz heç nə olmur. Amma əsas odur ki, hörmətli dostlar, bu insanlar ağır, çətin vəziyyətdə də bərabər oldular. Bir-birinə sədaqətli oldular. Hətta kirayə qalanda da sədaqətli oldular bir-birinə. Əsasən onun yoldaşı və Aybəniz xanımın onun yoldaşını sevməsi, bir-birinə qarşı olan münasibəti və sonda belə bir gözəl Azərbaycan övladının yəni tərbiyə olunması, universitetdə təhsil alıb, indi Azərbaycan cəmiyyətində inteqrasiya eləməsi bizi çox sevindirir. Mən çox istərdim ki, indi dostumuz, qardaşımız, həm dostuq, həm də qardaşıq Vaqif müəllim də ürək sözlərini desin. Buyurun. Çox sağ olun Torx müəllim. Bir daha salamlayıram hamınızı. Mən də Torx müəllimin sözünün qüvvəti. Torx müəllimi 23 ildir tanıyır, mən 22 il. Mən bir Torx müəllimdən sonra bu evə qədəm basmışam. Və 22 ildir biz bacı qardaşıq, bu evin çörəyini yemişəm. Aybəniz xanım haqqında yəni çox şeylər danışmaq olar. Torx müəllim danışdı çoxunun. Hardasa bir 70-80%-ini. Yəni bir 10-15-20%-ində mən danışım. Hətta xalqımız vallah bizdən daha çox bilir Aybəniz xanım haqqında. Aybəniz xanım doğrudan da çox gözəl ana, çox gözəl elə bizə də, başqasına da çox gözəl bacıdır. Yoldaşı yoldaşına, özü yoldaşı da ona çox sədaqətli bir insandır. Aybəniz xanımın sənətinə şəxsən mən qibt edirəm. Çünki özündə incəsənət adamıyam. Və o mənim bir dənə şəkilimi çəkib, hətta toxuyub daha doğrusu. Hər dəfə ona baxanda mən köyrəlirəm. Yəni mənim hələ 40 ildir sənətliyəm, mənim hələ heç kim nə şəkilimi o boyda çəkməyib, nə də toxumayıb. Yeganə insandır ki, ona Aybəniz bacım eləyib, ona təşəkkürümü bildirirəm. Çox sağ olsun. Kim də baxır o şəkilə, heç inanmırlar ki, bu toxunma şəkildir. O qədər gözəl onun rəngarəng. Saplarla, iplərlə toxuyub. Əllərinizə sağlıq, Aybəniz bacı. Valla siz doğrudan da Allah haqqı, Allah Taala bir tərəfdən alanda, bir tərəfdən verir. Siz çox belə istedadlı bir qadınsınız. Allah Taala onu sizə verib ki, siz ailənizi dolandırasınız, başınızı qarışdırasınız, heç nəyin fikrini eləməyəsiniz. Onsuz da bu dünya problemlərlə doludur. Bir tərəfdən əlillik, bir tərəfdən hesab edin ki, siz heç evlənməmisiniz, o bir tərəfdən ola bilərdi. Allah sizə belə bir oğlan yetirib, elə Bəynəzərə də sizin kimi bir gözəl xanım yetirib. Yəni, doğrudan da Torx müəllimin sözünün qüvvəti, siz bir-birinizə çox sədaqətlisiniz. Yəni, təkcə biz elə 23-22 ildir sizi tanıyırıq. Hələ mən bir dəfə eşitməmişəm ki, sizin aranızda nəyəsə bir söhbət olur. Hərçənd ki, gec-gec görüşsələr də, görüşsək də daha doğrusu. Gec-gec bura gəlsək də indi hər hənin öz problemi olduğuna görə, məsafə biraz uzaq olduğuna görə. Amma valla hər dəfə Tofiq müəllimdən xəbər alıram, sizə internetdə baxıram, bəyənirəm. Siz yəqin ki, görürsünüz, bir dəfə də sizin sərgidə oldum, İçəri şəhər metrosunda, bəli. Yəni, mən doğrudan sizi çox istəyirəm, Allah haqqı. Bunu üzə qarşı demirəm, yəni bir Allah şahiddir ki, sizin həmişə adınız gələndə mən sizinlə fəxr edirəm. Allah sizə can sağlığı versin. Allah bu bir dənə balağınızı min budaq eləsin. Oyun olsun elə mən də və burada oturan yoldaşlar da və sizi qeyri tanıyan insanlar da nə qədər bu insan tanıyırsa, başda prezidentimiz, birinci prezident, vici prezidentimiz olmaq şərti ilə hamı Allah arzu edirəm sizin balağınızın toyunda iştirak eləsin. İnşallah Allah sizə o günü nəsib eləsin, canımızı sağ eləsin və tezliklə bu balamızı da evləndirərək Allah qoysa
sizin də qabağınıza bir çay gətirən gəliniz olsun bu evdə. Minnətdaram sizə bir daha bu bizə çağırdığınız qonaqlığa görə sizə çox təşəkkür edirəm. Əlləriniz var olsun. Tamam. Vallahi bir tərəfdən adam tez-tez gəlməyə də qıymır. Yəni bilirəm sizin xasiyyətinizi ki, siz dinc dayanan deyirsiniz. Allah bu dəqiqə bəyədə dedim, hamam problemi çoxdur. Amma bir tərəfdən də fikirləşirsən ki, əgər biz bacı qardaşlıqsa... Ama problem Allahdan gəlir, ona heç vaxt problem sayılır. Bəli, bəli. Yox, adam qıymır da, bilirsiniz, nə qədər olmasa, bu dəqiqə hamısı vəziyyəti belədir ki, güclə dolanırıq. Amma yenə də sizə... Var mənim, gecə saat 12-də də gəlsəz, bu stolu belədir. Səhər 8-də də gəlsəz, bu stolu belədir. Aybəniz bacım belədir. Allah başımızdan ruzu töksün. Allah ürəyimizə görə versin. Allah yenə də deyirəm, qazananların, pişirənlərin, yeyənlərin hamısını canın zamanat eləsin. Sizə müvəffəqiyyətlər arzu edirəm bu sənətinizdə, işinizdə. Heç vaxtda ayrı olmayasınız. Bax, belə yanaş olasınız. Başımızın üstündə də, bax, oğlunuz inşallah. Gələcəkdə də bir dənə nəvə, Allahın köməkliyi. Minnətdaram, çox sağ olun. Aybəniz xanım, sizi Tofiq müəllim təkəldüz ustası kimi təqdim elədi. Əsərlərinizi də indi tamaşaçılarımıza göstərəcəyik. Bir balaca ətraflı danışa bilərsinizmi? Yaxud da göstərə bilərsinizmi? Bu işi tamaşaçılarımıza görsünlər. Buyurun. Mən təkəldüz üzərində işləyirəm 2 ildir. Əslində mən Bakı şəhər Yasınar rayonunda 50 sayı məktəbdə dərnəyə açmışam. Təkəldüz dərnəyi. Orada dərnəyə rəhbər və müəlliməsiyəm. Həftə bir dəfə yet dərslərim 6-cı gündür. Bu sənət şəkildən qalma sənətdir. Şəkillər çox işləyir bunu. Mən götürdüm bunu dərnəyini açdım. Onun təkarlı jurnalının təhsilçisi olub təhsillədim. Hal-hazırda indi davam etdirdim. Çox sevdiyim bir sənətdir mənim üçün. Hal-hazırda işlədiyiniz əsərin adı nədir? Xarı bülbül. Xarı bülbül? Xarı bülbül işləyir. Prosesi? Bilməyənlərə fürsətdən istifadə edib baş salın. Necə baş verir, rənglər necə yaranır? Rənglər zövqə bax, indi götürüb, məsələn, xaribir, mən biləm, xaribirin rəngləri çoxdur, onu hər gün tapıb işləyə bilmir. Mən ona görə məsləhət görədim, kim istəyir öyrənmək də öyrədə bilirəm, gəlsin, öyrənsin, şagirdlərim də çoxdur, necə şagirdlərim var. Qəşəkdə yer dadıdır var hamısı. Kim də istəyir, öyrədə bilərəm, gəl edinə bilər. Aydındır. Bu əsərinizə görə sizə uğurlar arzulayırıq. Yəqin ki, bunu hazır görəcəyik. İnşallah xarici ölkələrdə nümayiş olunan günlərdə görək. Burada hazır əsərlərinizi də görürük. İndi işinizi biraz saxlayıb, bunlar haqqında biraz tamaşaçılarımıza məlumat verə bilərdinizmi? Gəlin, bu əsərdən başlayaq. O yuxarıdakı əsər mənim xəyal dünyamdır. İlk toxuduğum əsərdir. Toxumənlik onların iqtidadımda. O, özüm üçün toxurum xəyal edirəm. Bir düşündüm ki, Heydər Əliyev cənabları, o nə qədər böyük vəzifədə olsa, nə qədər bayramımızda, sülhümüz, dünyamız sevir, yəni onun hər an xəyalına həyat yoldaşı gəlir. Yuxarıda ayın olduğum üçün də Zərfə xanım işlədim, orada göz şəkilləri var üçün, gözün üçün ulduz çıxırlar, göz şəkil olduğuna görə. Xəyal edirəm üçün, sonra o bir şəkil mənim İlhan Əliyevdir, Qələbə əsərim, adı Qələbədir onun. Aşağıda əsir qadın toxumuşam, tikəniz üçün, tərtəniz üçün də göz qapalı, ağzı yaşmaqlı, yəni ancaq vətən üçün, hard olunsun, vətən üçün düşünür. Sonra Dədə Qorqutdur, faciə günün güllə dəyib, qalasını, qarətini belisini, uşağı götürürəmlə, orada ürəklə boydadır, qərətlər orada ürəklə keçir uşağı. Sarı gəlin işləmişəm, sarı gəlin əsəri mənim üçün ən dəyər əsəri, sarı gəlin su söhbət əsəridir, demək olaraq mən söz sifət çoxdur. Mən onu işləmişəm, öz fikrimdə, öz xəyalımda sarı gəlinlə canlandırmışam. Həm də muncuq işləmişsən, əzadı, su qulağın başında, xəyal, o da özüm fikirləşir. Muncuq deyəsən, bu səhəngin üstündədir. Hə, putası, mənim başında putası, boyun bağısı, kəmər, hansı... Hörmət tamaşaçılar, diqqətlə baxın. Bir dənə bir dənə işləmişəm onda. Bu muncuqlar bir-bir işlənilir. Yarın ölkəndir və kim istəsə. Yəni, təkaldus sənətinə bunu sintez eləmsiniz? Bəli, dikməyə təkaldusam, qarşıdmışam orada, toplamışam, sarı gəlin alıb onu. Yəni, başındakı da butu ilə işlənib də? Bəli, tutamadır, bizim ən qiymət tutamadır. Aybəniz xanım, əgər sirri dövsə, bu əsərin söz söhbəti nədən ibarətdir? Sarı gəlin əmrində üzrəyənə xanım bizim aramızda söz söhbət var. Ona görə mən əsər çox istəyirəm, onu dəyər bundan başqa. Aha, aydın oldu. Nəsə başqa bir şey göstərməsiniz? Bu gəlincikdir, bizim yəni gəlincikdir. Bu isə səbətdir, toylara aparırlar, nişanlara aparırlar.
Elə nə olsa ağlama nə keçir, amma mən əsl sevdiyim, əsl öz sevdiyim sənət sarı gəlin gördünüz mü? Təkaldan tikmədi. Təkaldan tikmədi. Onları çox sevirəm. Aydındır. Uğurlar sizə. Çox sağ olun, təşəkkür edirəm. Ayben Hanım, çox sağ olun, danışdınız, baş saldınız şəkillərinizi. Bilməyənlər də bildi, təkaldızı, tikməni, əsərlərinizi gördü. Və bu qədər ki, işləyirsiniz, yəqin ki, bunun bir nəticəsi də var. Dövlət tərəfindən mükafatlarınız, televiziya verilişləriniz, yaxud da ki, mətbuatda dərs olunmalarınız. Bu haqda da qısa məlumat versəydiniz, yaxşı olardı. Mən bu haqda deyim də, mənimlə bir ki, əslində sərgilərim çox olur. Bu yaxınlarda yer tutdum nazirimiz Sahil Babayın təşəbbüsü altında, Leylə xanım Əliyevanın təşəbbüsü altında kitablar adımı kitaba saldılar. 50 küsur deyil. O kitablar təqdim elədi kitabı özləri şəxsən. Özümdəki medallar almışam İsveç şəhərindən. Azərbaycanda almışam əslində 2015. Bu nə medaldır konkret? Bu 2015-ci ilin əslin ziyarəsi ilin qadını medaldır. İlin qadını. Hə, bu isə qızıl medaldır. Bu İsveç şəhərini almışam. İxtirama görə, öz ixtirama görə, yəni sənətimə görə. Təmiz qızıl medaldır. Təmiz, Azərbaycanlı xanım. Bu medalı Mehriban xanım təşəbbüs altında almışam bunu. Yəni Heydər fondunda. Yəni çox gözəl. Öz yaxdır oradan arvalı İsveçdən verib onunla. Onu təşəbbüs altında almışam. 15 dənə 50 almışam. Yəni taxta üzərində, şüşə üzərində, kətan üzərində belə hər hansı bir əsər üzərə almış, bir iş üzərə almış. Təbii ki, hamımızın adından həm təbrik eləyirik, həm uğurlar arzulayırıq sizə. Çox sağ olun ki, bu çətin sənəti yaşadırsınız. Çox sağ olun. Sumqayıt da məni qiymətləndirdi. Məsələn, Sumqayıtda qadın, əl qadınlar, sonra qadın təşkilatı, ya hamısı təşkilatının təqdimatını keçirdilər. Mənim bələdiyyə yığışdı, belə qışə təqdimat keçirdilər. Kasiplerim var. Sağ olsun, değer verilen onların sınırı gettiğine göre. Ama hal-hazırda 70 illikte hala ben yada sağlıyorum. Yəqin ki, çünkü siz yada salmasalar da Sumqayıt çok süratle gözelləşir. Sumqayıt'a mənim vermedim. Bak, şu vətənimi çok seviyorum, hamı biliyorum. Hiç kim mənim karşıma çıxıb deyilmem. Bütün hələ, bak, harita ayın biri, mən Fəxri Xiyabanda rəhmətli Heydər Əliyev cənablarının üstüne gülü qoymuşam, bayrağı ayında oradan yürüyüş edelim, Şəhidlər Xiyabanda şəkillərim de var. Vətənimi çox sevirəm, xalqımı çox sevirəm, Sumqayıtın vapışı sevirəm. Çox sağ olun. Sizə sağ olun. Uğurlar sizə. Xanıma, İlham Əliyev cənablarına minnətdarım bildirmək üçün, onlara təşəkkür etmək üçün böyük bir hədiyəm var. İstəyirəm bu əsərlərimi ona hədiyə edeyim. Çünki onların bizə çox, bizim ailəyə çox dəstək, yaxşı dəstək oldu. Bizə ev verdilər, bizə maşın verdilər, torpaq sahəsi yoldaşıma verdilər. Ona görə mən də öz minnətdarım olaraq bu əsərlərimi bildirmək istəyirəm. Onlara hədiyə edeyim bu əsərləri. Əgər mülkü Mehriban xanım mənə qəbul etsə, səbəb olsun. İnşallah.